Ermənistan Xarici İşlər Nazirliyi 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə Yerevanın dövlət siyasətinə xas bir bəyanat yayıb. Açıqlamada güya dünyada ilk diplomat qadının erməni Diana Abqar olduğu iddia edilir. Tarixçilərin araşdırması ermənilərin bu dəfə də saxtakarlıq etdiyini, hər şeyi erməniləşdirmək xəstəliyinin növbəti dəfə baş qaldırdığını göstərir. Tarixdə rəsmi olaraq səfir postuna təyin edilmiş ilk qadın Macaristanlı Rozika Schwimmer'dir. O, 19 noyabr 1918-ci ildə Macaristanın İsveçrədəki səfiri təyin edilib. Diana Abqarın isə Ermənistan tərəfindən 1920-ci il 22 iyulda Yaponiyaya səfir təyin edildiyi bildirilir. Lakin həmin ildə də Ermənistan SSR yaradıldığı üçün Abqarın fəaliyyətə başlayıb başlamaması belə bəlli deyil. Keçmiş diplomat Fikrət Sadıxov deyir ki, tarixdə diplomat olaraq fəaliyyət göstərən qadınların sayı çoxdur. Onların arasında hələ 15-ci əsrdə Uzun Həsənin anası Azərbaycanlı Sara Xatun da var. O diplomatik korpusla çox yaxın bir fəaliyyət göstərən, yaxın əlaqələr quran bir insan idi. Orta əsrlərdə Avropa ölkələrinin bir sıra diplomatları səfir qismində qadınlar olub, xanımlar olub. Ermənilərin bu adət ənənələridir. Yəni uzun illər ərzində bunlar bir sıra güya tarixi mənbələrdən belə bir məlumatları dünyaya yayırlar ki, müxtəlif sahələrdə alimlər, ilk alimlər erməni olub. Rusiyalı tarixçi, politoloq Oleq Kuznetsov deyir ki, ermənilərdən rəsmi səviyyədə belə gülünç bəyanatlar eşitmək onun üçün də bir ilk deyil. Glupost'i vyskazanı Ministerstvom inostranных дел этой страны. Ermənistan Xarici İşlər Nazirliyi tərəfindən belə axmaq fikrin səsləndirilməsi mənim üçün bir ilk deyil. Yəqin ki, zavallı Aleksandra Mikhailovna Kalantayi məzarında tərs dönür. Rus millətindən olan bu xanım da dünyada ilk səfir qadınlardandır. Birazdan ona da erməni deyəcəklər. Bəlkə də deyirlər. Bir faktın belə olmadığını bilə-bilə, savadsızcasına, bəlkə də bilərəkdən onu səsləndirmək xəstə təxəyyülün təzahüründən başqa bir şey deyil. Qeyd edək ki, Diana Abqar daha çox qondarma erməni soyqırımı ilə bağlı dünyaya təhrif olunmuş yalan məlumatlar çatdırması ilə tanınır. Buradan da indiki Ermənistan rəsmilərinin siyasi maraqlardan dolayı onu niyə şişirtməsi bəlli olur. Ülviyə Zülfüqar, Rüfət Məmmədov, ATV Xəbər.